Bu cinsizlərə əhalisinin sayına görə Azərbaycan Respublikasının ən böyük 10 şəhərini araşdırmışıq. Videorolika başlamazdan əvvəl videonu like edib kanalıma abunə olsanız, sizə minnətdar olaram. İndi isə qaldığımız yerdən davam edirik. Əlavə olaraq qeyd edim ki, bu videorolikdə söhbət rayonların əhalisindən deyil, rayon mərkəzi hesab olunan şəhərlərdən gedir. Məsələn, son siyahıya almaya aid olan məlumata əsasən, Şəki rayonunun əhalisi 186 min nəfər olduğu halda, Şəki şəhərinin əhalisi 65.100 nəfər qeydə alınıb. Bizim bugünkü videomuzda isə söhbət sırf şəhərlərdə yaşayan əhalidən gedir. Onu da qeyd edim ki, bu rəqəmlər əhalinin 2018-ci ildəki siyahıya alınmasına əsaslanır. Lənkəran. Yevlax. Şəki. Naxçıvan. Şirvan. Xırdalan. Mingəçevir. Gəncə. Sumqayıt. Bakı. Ümid edirəm ki, Azərbaycan Respublikasının ən böyük şəhərləri haqda hazırladığım bu videorolik xoşunuza gəldi. Əgər belə videorolikləri davamlı olaraq hazırlamağımı istəyirsinizsə, videonu like etməyi və kanalıma abunə olmağı unutmayın. Sona kimi izlədiyinizə görə minnətdaram.